Mən Hüseynova Afət Şəri qızı, keçmiş məcburi köçkünə. 1992-ci ilin may ayında biz ermənilərin işğal nəticəsində doğma yurt yuvalarımıza məcbur köçdük. Azərbaycanın bir neçə rayonlarında, yəni ağır şəraitdə yaşadıq. Gəldik Bakı, şəhər Xətai rayonunda yerləşdik məcburi köçkün kimi. Amma Laçın heç vaxt bizim yadımızdan yəni, çıxmayıbdır. Onun gözəl təbiəti, dağları, dərələri, insanları. Bizlə bir mənim çox gözəl gəncliyim keçirdi, kəndimiz çox gözəl idi. Həkəri çayının laf başlanığıcı bizim kənddən keçirdi. Allah şəhidlərimizə rəhmət eləsin, qazilərimizə can sağlığı versin, onların sahəsində torpaqlarımız azad olunubdur. Mənim uşaqlıqdan arzumudur, yəni mənim arzumudur ki, həncə bu gözəllik salonunda işləyəm. Ancaq imkan olmadı mən babadanlığa alam, yerim yox idi. Sonra mən yəni televizorda qulaq asanda baxdım belə bir avadanlıq verirlər, getdim müraciət elədim. Yəni yaxşı da qarşıladılar. Dedilər sizə nə lazım, daha uyğundur. Dedim mən gözəllik salonu üçün avadanlıq götürmək istəyirəm. Bir ilin müddətində belə məni kursa çağırdılar. Yəni kursa da müvəqqətiyyətlə verdim. Sonra da çağırdılar, getdim avadanlıqları götürdüm. Belə salona aid nə varsa, adanzəyə hamısını veriblər. Yəni məni qan eləyir hələ ki. İnşallah gələcəkdə də belə genişləndirərək işləmək istəyirəm indi. Gedəm Laçın rayonunda işləyəm, işçiləri götürəm. Həqiqətən mənim arzum odur. Yəni belə mən gedib orada inşallah işləyərəm.